Salam, kanalıma xoş gəldiniz. Daha bir yeni videom, sizlərə xoş izləmələr. İnşallah bəyənərsiz. Videomu belə bir gözəl mənzərə ilə açmaq istədim. E, yağışdan sonracı çöy qurşağı. Biraz alış-veriş eləmişdik, market alış-verişi, e, həm evə lazım olan şeylər var idi, onlara aldıq, həm də sabah arazımın doğumu günü idi. Eee, ona görə də bir çiçək aldıq belə. Axşamda artıq e, başlamışıq hazırlıqlarımı. Alışverişi də elə axşam istəmişdik. E, axşamda belə başladıq işlənmizi görməyəm. Anam bizdədir. O mənə çəmək eləyir. Dolmanı hazırlayırıq ki, üçək sabahı hazır qalsın. qara üçün lazım olan ətləri doğrayıb qaynadıram ki, o da sabaha hazır qalsın. Daha sonra keçirəm e, peçenyələri hazırlamağa. Çeksən səvər çivoloqumdan artıq bilirsiz bu e, peçenyələri ballı, darçınlıdır. Bunun reseptini də çeksən səvər çivoloqumun rəylər hissəsində paylaşmışdım. Həqiqətən e, bizim çox xoşumuza gəldi. Əncə rast etdim ki, sabahcında hazırlayım. Qoydum bişməyə, anam da burada dolmaları biçir. Thank you Bunlar da belə axşamdan hazırlayıb qoyuram, çünki sabah e, vaxt olmayacaq ki, bunları hazırlayım. Verə tox sərsəc gündür, yəni arazımın doğum günüdür bu gün. Oktyobrun 27-si. Başlayıram salatı hazırlamağa. Bu alətdən ilk dəfə də istifadə edirəm. E, mən belə doğrayıb qaba tökməzdən əvvəlcədən Ancaq bunun öz qabı var imiş. Yəni ora toğrayıb, yığıb, təzən rəqaba tökürmüşdən o qabları gördüm əslında. Ancaq nəsə fikrimdən çıxdı. Çoxun eliyəndən sonra başladım o qabda eləməyə. Ondan həqiqətən çox rahat oldum. Və bunlar doğumçunun süsləridir. Bunları almışam ki, biraz hazırlıqlar eləyim. Bu arazımın paltarıdır. Bu bal şarlardı. E, i̇stədiyim rənglər çətini tapıldı çox. Sadəcə içindəki yaşıl rəng e, mənə lazım olmayacaq. O əlavə alınır. Bunlarda tortun olan şamlardır. Bu sapdır. Şamları düzəltmək üçün lazım olacaq mənə. artıq axşam üstüdür. Demək olar ki, hər şey hazırdır. Dolmalar bişib, qarada burada bişir. Qalan yeməklər isə qaynanam cildədir, orada hazırlanır. Onları da axşam gələndə gətirəcəklər. Artıq axşam axşam yeməyi təçim tortu gətirdil yoldaşım. Ə, bu tortu özüm bu formada belə istədim. E, eyni o cür nədə bişirdilər. Həqiqətən çox xoşumuza gəldi. Dadı da həmçinin görünüşü kimi gözəldir. Grej tonları ə, hamısı istədiyim kimi olmuşdu. Bu da mənim keçən səfər vlogdan gördüyünüz paltarımdır. Trend yoldan aldığım. Çox-çox böyük idi. Hələ biz belə yığdırmışıq. Ancaq yenə də böyükdür. Belə, bəsətin buranı əslində tam da istədiyim kimi olmadı bəzi şeylər. Başqa e, süslər də istəmişdim, ancaq heçcürə tapılmadı. Biraz bizim e, bu yaşadığımız rayonda belə hər istədiyimizi tapa bilmirik. Ona görə belə oldu. Ürəmdə belə düzəltmişəm ki, hazır qalsın. Və artıq qonularımız da gəlib, oturmuşuq, yemək yeyəyəm. Və ailəmizə yeni gəlmiş Atilla. Atilla eltimin e, bəbəşidir. Yəqin ki, soruşacaqsınızsa, Eltin, bu Eltin kanalı yoxdur. E, yəni kanalı olmayan başqa bir Eltindir bu. Keçmişdə mətbəxə işləri görməyə, bu Eltin isə qabları yuyur, mənə kömək eləyir. E, kanalı olan Eltindir bu da. E, kanalın adı Səmalı günlərdir. Və dərciləcilərim daha bir videomundan sonra doğru gedir iç inşallah. Bəyəndiniz. E, çox sevərək çəkdim və sizinlə paylaşdığım bir videom oldu bu. Sağ olun, sağ olun, aqalın. Allah həmanət olsun.